Medical Media təqdim edir. Verilişin sponsoru Agranon, Qəbələ dağlarından 100% təbii. Sabahlarınız xeyirli, uğurlu olsun, əziz, dəyərli Space TV kanalı izləyiciləri. Hər birinizi xoş gördük. Qadın çağı efirdədir. Demək, gülmək, pozitivə köklənmək, qeybət eləmək, seyfət eləmək, yemək pişirmək. Hər bir şey burada var. İzləyicilər, bax, bu çərşənbələr öncəsi bizim rayonumuzda, bizim bölgəmizdə bir adət var ki, içi dolu deyilən bir yemək pişiririk biz. İçi dolu. Bu içi dolu nəyə anlam verir, nə anlamındadır? İlimiz, ömrümüz, günümüz, hər bir anımız dolu-dolu, ləzzətli, belə deyək də, dadlı, təyamlı olsun. Bax, o anlama verdiyi üçün biz içi dolu pişiririk. İçi dolu nədir? Həmin bu gürüzə dediyimiz bu yeməyin 7 cür növünü hazırlayırıq. Bəh, bəh, bəh. İcitkanlı, lobyalı, ətli, çürümtək deyirik biz ona, südün çürümüş, indi təzə dildə, yeni dildə kəsmik də onadır, biz ama çürümtək deyirik. Çürümtəkli, yumurtalı, qaxaclı, adi ətli,
belə dediyim, yəni qoyun əti ilə hazırlanır və təbii ki, ən dadlısı, ən ləzzətlisi gicitkanlı, səhv eləmirəmsə demədim onu. 7 cür biz bu içi dolunu hazırlayırıq çərşənbələrimizdə. Düzdür, indi gəlinlər artıq 7-sini də bişirməyi tənbəlliyə eləyir. Bəli, mənim... indiki gəlinlərimiz tənbəl, amma sənə deyim. Aha. Bu son dövrdə elə gözəl gəlinlərimiz var ki, hər şeyə iş, vaxt çatdırırlar. Oradan işləyirlər, oradan uşağa baxırlar, bəli, oradan yemək bəli. Pişirirlər. O, bundan qabaqki nəsildə idi. Bəli, biraz bəli. Tənbəliyi baş vermişdi. Bilirsən nədir, Nərin? Əslində, indi Instagramı açırıq, YouTube-u açırıq, qarşımıza yemək səhifələri çıxırıq, cürbəcür. Yəni, çox maraqlıdır ki, hər bir xanım artıq öz bişirdiyini bir insanlara çatdırmaq kimi bir sevgisi də artıbdır. Bu da çox gözəl bir şeydir. Bəli, hər kəs öz reseplərini, bişirdiklərini paylaşmaq istəyir. Amma, dəyərli xanımlar, siz öz reseplərinizi, öz gözəl tariflərinizi bizimlə də paylaşın. Çox xahiş edirik. Çünki verilişimizdə qadın çağı olaraq istəyirik ki, xalqımıza, dövlətimizə, millətimizə həqiqətən gözəl xanımlarımızı tanıdaq. Bəli, doktordan möhtəşəm, mükəmməl, faydalı məsləhətlər olacaq. Ona görə də vaxt itirmədən elə keçək suallarımıza. Doktor, xoş gəlmişsiniz bir daha. Və bizim ölkəmiz, biz Azərbaycanlılar, biz şərq adamları, yağlı, duzlu, istiotlu, kababı, belə yeməkləri çox sevirik. Və bu nə yaşa baxmır, körpə uşağı da kabab yedizdirməyə çalışırıq. Ümumiyyətlə, istəyərdim ki, bax, ilk olaraq elə ekran qarşısında əyləşən bizim tamaşaçılarımıza bir yemək estetikasından danışaq ki, nəyi, harda, nə zaman yeməliyik? Əslində qalsa, siz kababın adını çəkdiniz. Kabab elə də bir ziyanlı bir yemək deyil əslində qalsa. Yəni, bəli. Onu bir dietik qrupa dair eləmək olar, əgər düzgün hazırlanırsa. Yəni ki, çoxlu cürbəcür tamatlar və s. vurulmasa, yəni belə baxanda közdə bişmiş bir yeməkdir və yağın bir hissəsi, yəni əsas lazım olmayan yağlar və piylər orada əriyib gedirlər və təbii olaraq ki, ondan istifadə. Ümumiyyətlə, yemək estetikasından danışanda hər bir şey atalar deyiblər də öz miqdarında yaxşıdır. Yəni, söhbət nədən gedir? Söhbət ondan gedir ki, məhz əgər hər bir, gəlin belə götürəcək, siz hər gün kebab yisəz, təbii olaraq ki, bir həftən sonra kebab ən nifrət elədiyiniz yeməklərdən biri olacaq. Və həmçində başqa yeməklərim. Yəni ki, əsas nə inəmək lazımdır ki, yəni nədənsə çoxsu fikirləşirlər ki, uzun müddət aç saxlasalar özünü. Bəzən görürsünüz ki, yeyirlər, sonra 2 gün, 3 gün yemirlər və yaxud da uzun müddət, bütün gün ərzində yemirlər, sonra deyirlər ki, mən bir dəfə yedim, mənə kifayət elədi. Əslində qalsa, bu böyük bir orqanizmə naqruskadır. Orqanizm elə bir öyrəşib ki, yəni əgər uzun müddət birdən-birə siz kəsirsə yeməyinizi, siz özünüz də fikir verirsiniz. Orqanizm neyini fikir, o bilmir axı ki, siz özünüz istəmirsiniz yemək. O fikirləşir ki, yəqin siz bir stres vəziyyətə düşmürsünüz, yemək yoxdur, haradasa bir səhradasınız, yemək yoxdur və s. O neyini keçir ekonomik rejimə. O olmaması üçün təbii olaraq ki, nə eləmək lazımdır? Orqanizmi bir aldatmaq lazımdır. Yəni az-az yemək, tez-tez yemək və vaxtında yemək. Siz özünüz də fikir verin, əgər siz bütün gün ərzində, bu gün gəlib burada işləyirsinizsə və axşam gedəndə evə dadsız da yemək olsa, nə baş verir? Siz görürsünüz ki, aclıq hissi yüksək olduğuna görə həmin o dadsız yemək isə çox dadlı görsənir. Amma əgər siz işdə, kimsə sizi burada qonaq eləyirsə və yaxud da siz işdən çıxıb haradasa gedib yemək yiyirsiniz, gəlirsiniz və sizi evdə ananız qarşılayır, deyir ki, valla mən qəşəng dolma bişirmişəm, gəl yeyim. Və siz də ananızın dolmasını xoşlayan bir insansınız. Amma gəlirsiniz, bir iki dolmadan sonra görürsünüz, yemirsiniz. Amma halbuki bir, başqa vaxtı bir qabını yeyərdik. Sual nə yaranırsınız? Nə olub? Yaxşı dadlı deyil, nə baş verir və s. Amma əslində qalsa burada nə baş verir? Artıq siz toxluq hissi var bəli, olduğuna bəli. Görə. Və əsas da söhbət nədən gedir? Ümumiyyətlə, orqanizm, yəni mədə bağırsaq sistemi, tərəzi sistemi ilə işləyir. Söhbət nədən gedir? Siz fikir verirsinizsə, siz gəlirsiniz, açsınızsa, siz birdən-birə dərhal çox yemək qəbul edəndə, artıq üstündən 20 dəqiqə keçəndən sonra siz nə fikirləşirsiniz ki, mən nəyəsə dəyəsən çox yedim.
Bəli, niyə görə onu yiyir ki, yalnız yesəz də, yeməsəz də 20 dəqiqədən sonra toxluq hissi başlayır əmələ gəlmək. Ay, nə qədər yedim, ən çox istifadə elədiyimiz sözdür. Halbuki onu yediyimiz zaman düşünmürük. Amma siz yavaş-yavaş yesəz və 20 dəqiqə ərzində normal bir miqdarda yesəz, artıq siz həmin toxluq hissi hiss edəcəksiniz, amma artıq yediyinizi hiss etməyəcəksiniz. Ona görə biz həmişə tövsiyə nə edirik ki, yiyəndə birincisi çox danışmaq lazımdır. Ona görə ki, danışdıqca hava oduruq yeməklə bərabər. O da gedir, sonra da deyirlər ki, köf və digər. Ondan başqa təbii olaraq ki, söhbət gedir ondan ki, normal miqdarda yiyəndə və yavaş-yavaş yiyəndə, birdən-birə, yəni ki, tez yeməyəndə, təbii olaraq həm çeynəmə aktı baş verir, həmçinin də mədə artıq tərəzlənir, toxlanır və ona görə də rahat olur. Ramal İsrafilov. Çox sağ olun. Çox sevdiyimiz dostumuz. Ramal, çox xoşdur bizə sizi görmək. Təşəkkür edirik. Mən də sizi görməyimə şad oldum. Minnətdarıq. Və deyərdim ki, belə pozitiv aparıcılar. Təşəkkür edirik. Mahnıları o qədər əzbərə bilər. Hə. Hətta o əlinizdə tutduğunuz dəftəri tutmasaydı, sanki bizi tanımayanlar deyərdi, bu rəqqasələr kimdir? Bəli, bəli, bek vokalçıları. Ramalın iki bek vokalçısı. Həla idər şey.
Ama bir mahnı da istedik bu arada sizden. O mahnını artık alabilirim. Bugün ancak sizin istediğiniz mahnılar seslendiririk. Aha, teşekkür ederim. Bax, biz istediğimiz bir de hem de nedir? Bizim qonağımızsınız. Bizim verilişimizde eminim ki siz hayatta da səmimi insansınız ve rahat insansınız. Bu hayatı doya doya yaşamağı bacaran insansınız. Ve verilişimizde de tam rahat, səmimi söhbətleriniz olacak. Şəbnəm demək istəyir ki, bizim verilişimizin əsas prinsipi səmimilikdir. Yani biz necə səmimiysə, sizden de o səmimiliyi gözləyirik. Səmimi insanın hayatı boyu qorxmayın, çəkinməyin. Bəli. Bir insanda səmimiyyət varsa, orada bütün istediğiniz suallara cevap tapa bilirsiniz. Vay o gündən ki, o səmimiyyət olmasın. Bəli, o zaman insan çaşdıra bilər. Əlbəttə, Ramal. Ama bəzən adam, belə bir atalar sözü var, mərdi qova-qova namərd eləyirlər. O kadar oynayırlar, o kadar rola girirlər, o kadar qeyri-səmimi olurlar. Qarşındakının elə olduğunu görə-görə, sən də artıq deyirsən ki, əşi, gəl mən də boyuna belə rəftar eləyim. Dəyişirsiniz özünüzü qarşınızdakına görə. Yoxsa deyirsiniz, mənə hava xoşdur. Mən ümumiyyətlə, bürcüm əkizlər bürcüdür. Mən evdə necə dəyişilirəmsə, bu xarakterimdən asılıdır. Artıq mən qarşılaşdığım insanda rol oynaya bilmirəm. Hətta o qədər səmimi oluram ki, bəzən dostlarım mədir ki, biraz burada biraz qeyri səmimi oldu, yaxşı deyim. Onu demək istəyirdim elə. Dəyməyin. Elə belə o elə səmimi olsun. Biz onu elə sevirik. Dəyməyin mənə. Biz onu elə sevirik. Yox. Çok güzel. Gelim çay getirdim. Sen bizim güzel bir dənə rəngi çayımızı hazırlar ama bak burada olmuşken son günlerin belə bu show biznesini, bu sənət aləmini sirkəleyen bir dənə məqamla bağlı sual vereceğim ama səmimi etirafını, cevabını istəyəcəm. Çünkü bak elə səmimiyyətdən danışdığımız için efirlərə qanarar qarşılığında dəvət olunma aksiyası keçirilir və artıq sıralarına, həmin müğənnilərin sıralarına insanlar toplaşıb. Artıq sənətçilər var ki, deyirlər ki, haqlıdırlar, biz de oyuna razıyıq. Münasibəti necədir bu məqama? Mən valla bu dəyişikliyə bir söz deyə bilmərəm. Münasibət olsa pis olmaz, pul gələn yerdən yaxşı mənada. Amma biz pul verməmişik ya Ramala bugün gəlsin deyə. Amma çox yaxşı qidalanmışıq burada, onu deyə bilərəm ki, dostlarımız sağ olsunlar. Efirə gələndə biraz çalışdıq ki, həmişə gecikirik, bu dəfə tez gələk. Ona görə çörək zatı yeməliyik evdə. Gələndə sağ olsun əməkdaşlarımız, bu xanım çox sağ olsun. Nərvinimiz bizim. Bizim verişə həmişə gəlir. Nərvinin əli çörəklidir. Nərvin o qədər belə çörək verən xanımdır. Yəni elə yerlər var ki, çörək vermədiyinə görə bizə onda qan arar istəyirik. Amma beləsi yaxşı mənadır. Qarnımızı doyduranda yəni əslində bütün dünyada bu qan arar var. Bu bizdə gəlib çatana qədər birimiz hə deyəcək, birimiz yox deyəcək. Amma bu məndən sizdən asılı bir şeydir. Bunu İnşallah ki, o kadar inkişaf edək ki, artık sənətçilərimizə o qanarları ödəmək. Ama bir məqam var ki, Ramal, bu aksiyaya her bir şeydə olduğu kimi ona mənəvi cəhətdən, maddi cəhətdən demirəm. Layiq olan da, qoşuldu olmayan da. Öyləsi, öyle ifaçı var bəyəm ki, əməkdar valla artistin, xalq artistin bəyəm, oxuya bilənlər daşıyır. Ona yani gəlin, mən sizə bir sual verim. Buyurun. O, siz deyirsiniz ki, layiq olan da qoşuldu, layiq olmayan da qoşuldu. Yani, layiq olmayan kimlərdir, məsəl üçün? Yox, mən ad çəkməyəcəm. Amma hər halda, elə insanlar da qanarar. İstədi ki, baxırsan ki, bir neçə il öncə bu insanlar... Dəvət etmişsiniz, hə? Yox, dəvət etməmişik. Verilişin sponsoru Aqranon, Qəbələ dağlarından 100% təbii. Verilişin sponsoru Aqranon, Qəbələ dağlarından 100% təbii. Hər zaman ürəkdən təqdim elədiyimiz tarlalardan, meşələrdən, Qəbələnin Bum kəndinin gözəl bağlarından, baxçalarından yığılmış tərəvəzlərdən hazırlanmış şorabalara.
Qəbələnin adı gəldisə, qəbələnin axıyarı mütləqdir. Alçası, bəmbər, xırç-xırç, ləzzətli, dadlı. Çeri pomidoru, bəli, qablaşdırılmış. Əziz dəyərli xanımlar, əziz izləyicilər, xüsusi günlərinizi gözləmirsiniz. Elə bax, gündəlik yemək rasionunuza, yemək süfrənizə, istər nahar, istər axşam yeməyində, bax, bu gözəl məhsullardan orqanik yetişdirilmiş və böyük marketlərin hər birisində satılan məhsulları alıb süfrənizə, yeməyinizə daxil edə bilərsiniz. Mən Qəbələnin Bum kəndinin xüsusi şabalatlarını mütləq qeyd eləmək istəyirəm. Biz marketlərdə şabalıt görürük. Necə şabalıt? İri, böyük, geni dəyişdirilmiş, geni modifikasiya olunmuş şabalıtlar. Ümumiyyətlə, başqa tərəvəzlər də var. Amma şabalıtlara da aiddir. Bax, bu şabalıtlar, yəqin ki, görünüşündən özünüz görürsünüz ki, az bişmiş, yarım fabrikat vəziyyətdə olmasına baxmayaraq, hər birisi çox gözəl öz təravətini saxlayıb və orqanik, çox təbii üsullarla yetişdirilmiş şabalıtlar olduğu üçün əminəm ki, bayram süfrələrinizi də, aşqaralarınızı da bu şabalıtlarla, Qəbələ Agronom şirkətinin şabalıtları ilə dada gətirəcəksiniz. Bax, altın telefon nömrələri, Instagram səhifəsi qeyd olunub, çatdırılma mümkündür. Telefon nömrələri ilə əlaqə saxlayıb, birbaşa evinizə çatdırılma xidmətindən də istifadə edə bilərsiniz. Bu insan həqiqətən haqq edir bunu. Ümumiyyətlə, bu mövzunu ilk öncə açmışdı Xatirə İslam, bizim dostumuz. Xatirə İslam açmışdı. Sonra Natəvan qoşuldu. Ondan sonra Natəvan xanım, sonra səhv eləm, son günlərdə Elşad Xosa elədi bu söhbət. Mən belə bir şey deyərdim, əslində burada zəruri hallar vardı, yəni istisna hallar vardı. Məsələ burasındadır ki, düzdür, məsələ biraz ciddidir, mən biraz keçən verilişə baxmayaraq bu verilişdə biraz ciddi danışacaq. Çünki mənim həqiqətən də məni biraz qıcıq eləyən mövzudur. Nədir qıcıq eləyən? Məsələn, hansı tərəf? Bəzi insanlar müğənniləri, günahkar sənətçiləri günahkar çıxardır, bəzi insanlar televiziyanı günahkar çıxardır. Mən düşünürəm ki, burada hər ikisinin günahı var. Əslində, normalda bunu götürsək, biz dünya sferasını götürsək, bu normal bir şeydir. Bu, Türkiyədə də var, yaxın qonşu dövlətdə, Türkiyədə də var, xaricdə də vardır. Bu, əla bir şeydir əslində. Bu, hər iki tərəfin inkişafı üçündür. Dünya səviyyəsi deyirik, dünya səviyyəsi deyirik. Məsələ ondadır ki, bizim dünya səviyyəli və yaxud da ən azı bir Avropa səviyyəli müğənnimiz bunu demir. Amma kimi deyirsiniz, daha çox, məsəl üçün, starlarımız var bizim. Baxın, heç uzağa getməyək. Heç uzağa getmək, məsəl üçün, bizim bir neçə superstarlarımız var. Mən birinci, beşinci, üçüncü adı çəkməyəcəm burada. Amma bizim Ramal ən azından, yəni burada olduğu üçün demirəm, həqiqətən əsl sənətə haqq edən bir adamdır. Bəli. Amma Ramal belə bugün təvazökarcasına bunu belə neytral şəkildə qeyd elədi. Amma qurban olum sizə, bir, nə bilim, yemək reseptləri ilə daha çox pandemiya vaxtı məşğul olan təbii ki, sənətini, ifasını, muğamını, hər bir şeyini sevirik, hörmət eləyirik. Amma belə ifaçıların qanarar tələb eləməsi biraz... Nə bilim, mənim şəxsi fikrimdir. Mən yenə deyirəm, yəni qaydaya qalanda, qaydaya qalanda. Aha. Yəni müğənni televiziyadan pul almalıdır. Bu bir mənalı şəkildə belədir. Aha. Amma ki, bir məsələni... Sadəcə olaraq bizdə bütün şov biznes toy üzərində qurulduğu üçün, xaricə məsəl üçün toylarda müğənnilər çox nadir hallarda iştirak edir. Bizdə toydan qazandıqları üçün, yəni bu fikrimi tamamlayayım, toydan qazandıqları üçün ehtiyac olmur televiziyadan pul almağa, bu mənim dostumdur, hər müğənninin sənətçinin bir aparıcı dostu var da. Yəni, o çağırır, gedir, bu çağırır, gedir, üz-üzdən utanar. Bu amma Rövşən, görə... indiki müğənnilərin hamısı elə toydan qazanır da. Yəni, bizim televiziyaya keçmək olar. Gəlin, etiraf eləyək ki, televiziyada bir müğənni yetişməsi üçün bir mümbit şəraitdir. Çox rahatlıqla, rahat 3 dəqiqəyə, 4 dəqiqəyə sığışan bir ifasını fonograma şəklində heç bir şov təqdim eləmədən, heç bir əziyyət, heç bir reyting, heç bir patlayış vermədən gəlir rahatlıqla özünü reklam eləyir, gedir. Yəni, təbii ki, mən burada qanrarla gəlmək istəyən və istəməyənləri misal çəkmirəm, ümumi, qlobal yanaşıram. Amma biz... bir yaxın Türkiyə, yaxın bir Avropanı düşünsək, görərik ki, həqiqətən onların çıxışları bir partlayışa səbəb olur, bir hər hansı bir yeniliyə səbəb olur. Adamlar bir sənətçi kimi inanılmaz şovlar təqdim edirlər. Baxırsan ki, bunlara
həqiqətən də qarşılıq olaraq hər hansı bir qonorar verməyinə dəyər. Amma bizdə bu qonorar məsələsi biraz hayküy saldı. Amma mən bilirəm, bugün, sən nə bu məsələlərin axırı mən belə görürəm ki, axırı mübahisəyə gedib çıxacaq. Çünki mən həqiqətən... Yox, bilirsin nəyə görə deyirəm. Şəbnəm xanım deyir ki, Ramal çıxdı televiziyada özünü reklam elədi. Əslində birinci gəlin belə danışaq da. Yəni, məsələ Ramal bu günlər Ramal artıq tanınmış bir müğənnidir. Yox, məsələ burasındadır ki, bizim üçün əvvəldə Ramal olmasın qeyri bir başqası olsun. Fərq eləmir. Yəni bu günlərə Ramal qədər tanınan başqa ulduzlarımız da var da. Atalar sözü var da. Mən ümumiyyətlə Bakıda, mən Moskvadan qayıdanda Bakıya fəaliyyətimi başlayanda mənə gözəl bir atam mənə bir gözəl bir söz dedi. Bala, birinci işdə ki ad qazan, sonra at sənə işləsin, deyil mi? Bugün indi təzələşirdən uzaq olsun. İlqar Alışıv deyəndə hamı bilir ki, bu mədə varsa həkimidir. Ramal deyəndə bilir ki, bu müğənnidir. Niyə görə? Ona görə ki, bugün Ramalın adı artıq onu işləyir. İlqar Alışıvın adı onu işləyir. Roşkanın adı onu işləyir. Roşka, gəlin açıq soruşan ondan. Dəfələrlə olub ki, dost, tanış, hamısına pulsuz gelir. DJ kimi. Niyə görə? Ona görə ki, təcrübə toplamaq üçün, ona görə ki, tanınmaq üçün və s. Vaxt var idi, mən dururdum işimdən, 28-dən. Gedirdim qara-qara evdə xəstə baxırdım. Düzdür mü? İndi mən olmamışam ki, yəni ki, yekəxanalıqdan mən durub getmirəm ora. Sadəcə mən vaxtım yoxdur ora getməyə. Və ondan başqa tələbələr var, hansılar olaraq getməlidirlər. Yəni, onların da çörək olmalıdır. Və yaxud biz danışırdıq Roşqanın, tam deyir ki, mənim tələbəm vardı, yanımda aparırdım, gəzdirdim falan. İndi artıq özü sərbəst işləyir. O nədən irəli gəlir Roşqanın? Ürəyinin təbiliyindən gəlir ki, başqası olsa da heç öyrətməzdi onu. Bəli. Amma bu öyrədib, ona bir sənət verdi. Doktor, siz valla çox möhtəşəm, mükəmməl sözlər işlədirsiniz, ifadələr işlədirsiniz. Yəni, baxın, reyting məsələsini qeyd elədi və reyting məsələsi bir ayrı bir dərddir, ayrı bir belə deyək də, mövzudur. O, böyük bir elə reyting adı altında ifaçılar, trend, milyon izləyənlər, 2 milyon, bir gecədə 3 milyon izləndi filan deyən insanlar baxırsan ki, təbii ki, deyəcəksiniz ki, onu izləyən 2 milyon, 3 milyon da bizim kimi insanlardır, mən razıyam. Amma zamanı, müddəti, davamlığı biz hansısa bir klasik musiqini hələ də yadımızda saxlamışıqsa, o demək deyil idi zamanında, o reyting toplayıb. Amma bir, şey deyim, bir axşam, Şəbnəm bir xan, gecə, 1 milyon, üzr 1 milyona deyirsiniz. 1 milyon izlənmə izləyən mahnı 2 gün sonra yoxdur. İnanırım sizə ki, 5 il bundan qabaq, 5 il bundan qabaq. Mənə kimsə deyəndə ki, İnstagramdan bir xəstə gələcək mənim yanıma, mən gülərdim. Dedim ki, İnstagram hara, xəstə hara. Amma bugünkü durumda yanımda xəstə oturur. Mən çölüm ona deyirəm ki, get filan kəsin yanına, dəri həkimini tutalım yanına. Deyir ki, doktor, olar onun bir dənə at familiyasını. Deyirəm ki, neyini sən onu? Deyir, İnstagramda baxım görür. Aktivdir bu insan. Bəli, izləyicisi çoxdur. Sən mənə inanıb gəlmirsən, mən də sənə deyirəm ki, bu insan yaxşı həkimdir. Deyir, yox doktor, əgər o aktiv deyilsə, məşə o müasir həkim deyil. Bəli, çox təəssüf. Yəni, reallıq bundan ibarətdir. Siz yaxşı tərəfini deyirsiniz də bunun da. Normalda, məsəl üçün, açın TikTok-u, nə qədər insanlar vardır ki orada, yəni çox... Necə deyim, belə bir az pis çıxacaq, dəxilsiz hərəkətlər edirlər. TikTokun və sosial şəbəkənin televiziyayla heç bir əlaqəsi yoxdur. Yoxdur, bilirsiniz, baxın, bir şey demək istəyirəm. Televiziyanın ümumiyyətlə Azərbaycan musiqisində bilavasitə rolu var. Verilişin sponsoru Aqranon, Qəbələ dağlarından 100% təbii. Verilişin sponsoru Aqranon, Qəbələ dağlarından 100% təbii. Hər zaman ürəkdən təqdim elədiyimiz tarlalardan, meşələrdən, Qəbələnin Bum kəndinin gözəl bağlarından, bağçalarından yığılmış tərəvəzlərdən hazırlanmış şorabalara. Qəbələnin adı gəldisə, Qəbələnin axıyarı mütləqdir. Alçası, bəmbər, xırç-xırç, ləzzətli, dadlı. Çeri pomidoru, bəli, qablaşdırılmış. Əziz dəyərli xanımlar, əziz izləyicilər, xüsusi günlərinizi gözləmirsiniz. Elə bax, gündəlik yemək rasionunuza, yemək süfrənizə, istər nahar, istər axşam yeməyində, bax, bu gözəl məhsullardan orqanik yetişdirilmiş və böyük marketlərin hər birisində satılan məhsulları alıb süfrənizə, yeməyinizə daxil edə bilərsiniz. Mən Qəbələnin Bum kəndinin xüsusi şabalatlarını mütləq qeyd eləmək istəyirəm. Biz marketlərdə şabalıt görürük. Necə şabalıt? İri, böyük,
geni dəyişdirilmiş, geni modifikasiya olunmuş şabalıtlar, ümumiyyətlə, başqa tərəvəzlər də var, amma şabalıtlara da aiddir. Bax, bu şabalıtlar, yəqin ki, görünüşündən özünüz görürsünüz ki, az bişmiş, yarım fabrikat vəziyyətdə olmasına baxmayaraq, hər birisi çox gözəl öz təravətini saxlayıb və orqanik, çox təbii üsullarla yetişdirilmiş şabalıtlar olduğu üçün əminəm ki, bayram süfrələrinizi də, aşqaralarınızı da bu şabalıtlarla, Qəbələ Agronom şirkətinin şabalıtları ilə dada gətirəcəksiniz. Bax, altın telefon nömrələri, Instagram səhifəsi qeyd olunub, çatdırılma mümkündür. Telefon nömrələri ilə əlaqə saxlayıb, birbaşa evinizə çatdırılma xidmətindən də istifadə eləyə bilərsiniz. Bir müsahibələrində oxudum ki, yəqin ki, rap da oxuyacam, rock da oxuyacam. Belə bir iddialı çıxış, rap oxuyan, rock oxuyanlar neynəsinlər? Nədir bu mesaj? Valla, nə bilim, bacarıram da, oxumuyum. Rap ilə aranız yaxşıdır. Mənə gəlir ki, istedadlı insan hər sahədə istedadlıdır. Mən onu min neçə dəfə şahidi olmuşam. Mənə elə gəlir, oxuya bilir ki, deyir, oxuyacam da. Rap üçün xüsusi belə... Yaxşı paltarlar özümdən. Mənə artıq paltarlarımı demək olar, 2-3 ildə özümə hazırlayıram. Gördüyünüz bu, bunlar əl işidir. Nə danışırsınız? Əkabuları hamısıdır. Geyimləriniz. Yəni, oxumaq qalıb qıraqda, yaxşı mənada. Geyimləriniz üstündəki işlər? Bəli, hamısı o əl işləridir. Bunlar həvəsli, yəni... Çox maraqlı. Yəni, bu istedadınız... İnsanın ümumiyyətlə bacarmadığı iş yoxdur. Məncə də. İnsan istəsə, hər bir şeydə uğur qazana bilər. Yetər ki, özün tapsın, özü olsun. Yəni, kopya artıq çıxacaq hansısa o kopyanı yəsin, deyəcək ki, bəsdir də çəkin kəz, otur kənarda. Yəqin ki, o belə adamlar çoxdur deyənə, onlara söz deyən yoxdur, ona görə də baş alıb gedir, hərə bir... Oğurluq mahnı oxuyur, oğurluq nə bilim, götürür, bir dənə burasını dəyişir, eyni markanı öz adı ilə. Mən məsəl üçün çox uzun istəyirəm, əllərimə baxsanız doktor. Bunlar yaxşı deyil, bəstəkar üçün, mamam evdə deyir ki, ayıb da əlvi yaxından çəksələr, iğnənin... Özün göstər, gözün necə səmimi insandır. Hətta mənim dostlarım deyir ki... Dostlarım deyir ki, sən bunları eləməklə, niyə deyirsən ki, özümü eləmişəm, deyirəm, başqa firmadan deyirəm, yox, bu boyda əziyyət çək, səhər ki, yuxu, bu 2 saada hazırlanıb. Bu mənim bahalı əqqablarımdan biri idi, amma mən deyir, qoydum onu qabağıma, dərisini də soydum, üzünü də dəyişdim. Bu günləri yeni çıxan və yaxud da ki, peşəkar müğənnilər ola bilər ki, hansısa bir işi görmək üçün onlar pul xərcləməlidir. Bunun klipinə, bunun sözünə, bunun bəstəsinə, aranjorovqasına. Yəni, bu işləri bilirsən, bir dənə mahnını sən konsept şəkilində ərsiyə gətirmək üçün çox şeylərdən keçirsən. Mərhələlər, təbii ki. Hə, mərhələlərdən keçirsən sözü qüvvət. Amma bizdə bunu heç bir şey etməyə ehtiyacı yoxdur. Çünki adam özü elə mahnılar yazır ki, bugün Azərbaycanda olan ulduzlar bir kənara qoyaq, Mustafa Cicəli oxuyur, Alişan oxuyur, yəni Ramalın bu günləri mahnılarını, yəni o cürdə türk müğənniləri oxuyur. Özə sevə-sevə oxuyurlar. Hələ Mustafa keçən dəfə Ramal danışır, yəni mən özüm şoka düşdüm. Mənim yanımda oturub danışırdı, yəni bir Ramaldan bir ağız dolusu danışırlar onlara. Niyə danışmasın? Bizim müğənniləri qoyu qırağa Mustafa Cicəli Ramaldan o qədər ağız dolusu danışır ki, yəni mən özüm həqiqətən də... Dostlar, Şəbnəm, mən bir dənə də bir şey qeyd eləmək istəyirəm. Yəni, o sən deyən, bəzi özünü ulduz hesab eləyən müğənnilər, hansı ki, verilişləri saymırlar, gecikirlər. Bugün Ramal bizim verilişə, ümumiyyətlə televiziyaya olan televizor, yəni, hörmətini göstərdi. Vaxtında, hamıdan tez, sən özün görürsən bizim qonaqlarımız necə də gecikir. Mən... Bir daha da demək istəyirəm ki, əsl sənətkar belə olmalıdır. Vay, vay, mən birinci dəfədir ki, mən bu neçə ildə... Əslində, birinci dəfədir ki, gecikməyib deyək, ona görə... Birinci kimiyəm, valla, çox düzgün, amma... Yox, cəmaat elə gecikir ki, hörmətsizlik eləyirlər. Məclislərinə dəvət etməyə qorxurlar insanlar və yaxud hansı sənətçinin yanında deyirlər ki, biz Ramalı istəyir bilək ki, o gəlməyəcək. Beni durdurdan ayda, niyə yatır o? Valla yatmıram. Bir soruşan yoxdur ki, sən yatırsan, yoxsa yox. Yoxu da yoxdur, yatmıram. Biz az öncə Ramalın özünün dilindən bir ifadə eşitdik. Mən
yəni qaldı o ifadə mənim fikrimdə. Tarkanla danışdım və Tarkan o qədər sadə birisidir. Bəli. Baxın, biz həmişə düşünürük ki, bir ulduzdursa, bu insan əl çatmaz. Bəli, təbii ki, bir ulduz əl çatmaz olmalıdır. Bir sənətçi sıradan görüntüləri ilə gündəmdə olmamalıdır. Daha çox, necə deyim, səmimi və içdən mesajları falan olmalıdır. Biz əgər bugün Ramalın dilindən Tarkan haqqında o fikri eşitdiksə, mən deyəcəyim fikri nəyə gətirib çıxarıram? Ramal özü, tək Ramalı demirəm, ümumiyyətlə bir neçə bu sənətdə çox dostlarım yoxdur mənim, amma Ramal ola bilər biz heç ümumiyyətlə həyatda üz-üzə gəlməyək, qarşılaşmayaq. Mənim sadəliyi və bar verən ağac misalı o həyat tərzi ilə mən çox hörmət elədiyim sənətçimiz. Bəli. Yəni, həm səmimiliyi, həm ətrafa, insanlara, ümumiyyətlə kainata, cahana münasibəti baxımından çox hörmət elədiyim insanda, həm sənətini haqq edən birisidir. Məsəl üçün, adam dolu bir musiqiçidir. Həm bəstəliyir, həm oxuyur, həm... İdarə etdiyim tədbirlərdə, inanın ki, tanınan tanınmayan fərqi yoxdur. Zənən xeylığı gələrsə, mən deyirlər ki, hara durursan, otur yanımdakı. Deyirəm, yox, yox, niyə yıxıstır, deyəməlidir. Atam həmişə, mən atamın yanında böyümüşəm də musiqiçi olub. Hər evə gedəndə deyir ki, abala, başınızı aşağısın, deyirəm, kişi ilə başım aşağıdır da, mən də. Deyir ki, yox, nə qədər bari, yaxşı mənada. Allah can sağlığı. Evdən gəlir, haradan gəlir, onu bilmirəm, içində də olmalıdır insan. Həyatı boyu görüb-görməməzlikdən gəlmədim. Ki, sənətçi dostlarımızdır, yol verməyə çalışdım, yer verməyə çalışdım. Bu, bilə-bilə etmirəm. Yəni, bu, belə olmalıdır. Həyat bumerangdır. İnsanın bütün elədikləri hər zaman qarşısına. Bəli, həqiqətən, bunu indi yaşayıram mən. Bəli, sən yetər ki, öz gözəl enerjini ötür, bəsdir, yetər. Fırlanacaq o həyat. Və belə səmimi ol. Sən qarşına çıxacaq. Doktor, bugün gastroenteroloq, mədə bağırsaq həkimini çağırmışdıq ki, bizə bir doğru qidalanmadan danışsın. Rahatıq da, yanımızda oturur ona görə. Bizə bir məsləhətlər versin. Yaxşı ki, doktorun əvvəldə bir neçə söhbət elədik. Doktor, bizi bugün, üzrünə səhv eləyin, sizi mükəmməl bir şov adamı olduğunuzu üzə çıxartdıq əvəzində, eləmə? Ya, biz sizə görə belədir. Təhlili bacaran insan. Ümumiyyətlə, biz siz necədir? Qonaqlar bugün, yəni ki, açıq danışaqdır sizə ki, bax, siz görürsünüz, bugün burada çox yeniliklər özü üçün də bildiniz və tutalım Ramal barəsində və mənim və Roşka barəsində. Söhbət nədən gedir? Siz təcrübələnəcəksiniz, siz təcrübəli bunu deyirsiniz. Əslində qalsa artıq bir neçə ildir, yəqin ki, Ramal da bunu təsdiqləyər. Artıq qabaq bizə necə idi? Biz kiminsə bir xaricdən hansısa bir həkimin gələndə biz deyirdik ki, bu həkimə gedək və yaxud da hansısa bir müğənni gələndə, bax, görürsünüz, tam səmimi dedi, dedi ki, bəli, mənim üçün Tarkan bir ulduzdur, mən şoka düşdüm, məsələn, bu hər kəs demir, bu dedi bunu. Yəni ki, artıq qabaqlar tutalım, mənim personalım təcrüblənirdi ki, tutalım, necə İngiltərədən durub siz sırf sizin adınıza gəlirlər, tutalım, durub Rusiyadan gəlirlər sizin adınıza. İndi siz də təcrüblənirsiniz ki, Ramalın mahnısını tutalım, türklərini yoxur. Belə də olmalıdır, artıq sənətkar, yox, fəxri edirik, yox, artıq görürsünüz, bilmiriz. Əslində qalsa, Ramal uca çatıb o vəziyyətə ki, ha vaxt ki, artıq qanararın o səviyyədə işləməlidir, necə ki, başqası yazır həmin o türk müğənnisi üçün. Yəni ki, onu artıq almalıdır və bu normal hal olmalıdır. Yəni ki, sözümün canı nədir ki, yəni ona baxmayaraq, siz gözəl vurladınız ki, insan nə qədər sadə qalırsa, o qədər də rahatdır söhbət eləmək. Bugün tutalım bu verilişdə, gəlib Ramal özüm bir dartardı, mən dartam, Roşka bir dartardı. Siz ümumiyyətlə verilişiniz alına bilməzdir. Niyə görə ona görə ki, biz imkan verməzdik, elə bir ümumiyyətlə. Yox, şirin söhbət alınmazdır. Biz artıq veriliş başlamamışdan, biz orada hamımız bir-birimizi 5 dəqiqə tanısaq, o qədər səmmi olduq ki, bir-birimizə. Təşəkkür edirik, doktor. Və bu, çox gözəl Ramalın bir gəşən sözü var ki, biz insanın evindən gələn heç vaxt başqa yerdən gələ bilmək. Mütləqdir. Bu tərbiyə bir söz evdən gəlir. Yəni ki, evdən gəlirsə, biz bu qalmalıyıq. Yəni ki, belə də olmalıyıq. Niyə görə onun görə ki, bu həyatda nə lazımdır? İnsanın münasibəti lazımdır. Bir söz necədir? Siz o gastroenterologiyaya toxunursunuz, yadda saxlayın. İnsanlar ən yaxın ha vaxt olurlar. Bir yerdə oturub bir süfrədə bir yemək yiyirlər. Siz burada işləyə bilərsiniz hamı ilə bərabər. Amma
Siz o insanla gidip bir süfrede oturup veya da niye atalar dedi ki bir yol geç de bu insanla. Niye göre insanla yolda gelin sen görürsen ki bu süfre başında oturabilir, özünü aparabilir vesaire. İnandım size ki var ilə adam ki mən getmişəm səfərə ondan demişəm ki bir də mən bu insanla getmərəm də səfərə. Bəli. Siz fikirləşin ki bizim 2 saatlıq rayona səfərimizi bu eləmişdi 4 saat. Niyə görə? Ona görə ki hər çox sıxıcı, darıxdırıcı və bəli, ona görə yəni ki bunun üzərindən ona görə yəni ki mən də böyünə açıqsa deyim ki yəni ki sevindim ki yəni ki bax doğrudan da yəni ki siz demişkən biz ekrandan görürük kimisə fikirləşirik ki əl çatmazdı. Niyə əl çatmazdı? Ramaldı gündəlik durur, uşağını məktəbə aparır, gündəlik durur, əl üzün yuyur, gündəlik yemək yer. İndi deyəcəklər ki, bu uşağın üzün görür ki, məktəbə aparsın. Yaxşı mənada. Çox təşəkkür edirik. Dostlar, o qədər söz alaq. O qədər gözəl söhbət oldu ki, sona yaxınlaşmışıq. Sonda gözəl bir ifa ilə yekunlaşdırırıq verilişimizi. Sizə xoş həftə arzulayırıq, xoş günlər arzulayırıq və həyatınızda istənilən ana gözəllik qatmaq istəyirsinizsə, səmimi olun, yetər dostlar. Bu qədər.